Peyğəmbər qissələrinin hamısı elə ancaq insanın əmələ gəlməsi haqqındadır. Ya necə? Bir şey bilmək lazımdır. Quranda deməli elmlə əxlaq sintez olunmuş şəkildədir. Yəni hər hansı bir ayə, bəli, hər hansı bir deməli ayə, hər hansı bir qissə özündə həm elmi verir, həm də əxlaq verir. Ona görə də elə çıxmasın ki, elə sən götürüb qissəni oxusan, bioloji kitabı kimi hamısı o insanın yaradışına bağlı bilgilərdən ibarətdir. Orada müəyyən bir nəsihətlər də var, müəyyən bir elmi də var. Yəni bu özü Quranın özünün möcüzəvi olmasından ibarət. Çünki bizdə dünyəvi kitablarda didaktiv deyirlər, əxlaqi kitablar ayrıdır, insanlara nəsihət verən, nizama dəvət. Amma elmi kitabları ayrıdır. Amma Quran-ı Kərimdə bu bir sintez şəklindədir. Çünki niyə? Bu bizə həm bir yol göstərir, həm də bizə Allahı tanıtmaq, bilik verir bizə. Yol göstərmək isə həmin o dediyimiz əxlaqi nizamı istiqamətləndirməkdir. İkincisi, biz nəyə görə deyirik ki, İbrahim Peyğəmbər bəs insanın rüşeym halında olan rüşeymin bilgilərini İbrahim Peyğəmbərin qissəsi özündə o bilgiləri ifadə edir. Biz keçən dəfə də dedik, bu İbrahim sözünün mənası bu Yahudi dində Avraham sözüdür. Bir var Avram, bir A var. Bir də var Avram. Əslində A uzadılmış var. Və iki A var. İki A. Əslində Yahudi peyğəmbəri kimi Avramdır. Amma sonradan Allah Teala deyir ki, biz sənin adını dəyişəcəyik. O dəyişilməni Avram kimi deyir. Ərəb dilinə keçəndə, bizim dilimizə keçəndə həmin o İbrahim vəziyyətinə gəlib çıxıb. İbrahim sözünün də mənası haqqı qoruyan, ədaləti qoruyan, qanunu qoruyan deməkdir. Buradan da biz başa düşürük ki, bir insanın mövcudluğunun qanunları, bir insanın nizamları hardan başlayır, harda qorunur? Rüşeymdə. Yəni, rüşeymdən bütün genetik xəstəliklər də, sağlamlıq da, bir insan gələcəkdə necə insan olmasında əsası rüşeymdə qoyulur. Ona görə bir də bu mənada İbrahim Peyğəmbərin qissəsinin doğrudan da rüşeymlə bağlılığını sübut edir. Bunun adından da görsən ki, haqqı qoruyan, yəni bir insanın mövcudluğunun bütün qanunların əsası rüşeymdədir və rüşeymdə qorunur. Rüşeymdən sonra o qanunla dəyişilmir. Və yaxud da sonradan oraya bir qanun əmələ gəlmir. Nə insanın inkişafı üçün onun istedadı, qabiliyyəti, bacarığı və s. cinsi, fiziki ölçüləri, nə qədər məlumat var, o rüşeym halında qoyulur. Ondan sonra artıq o sadəcə inkişaf edir. Yəni, o informasiyalar açılır. Bu da onu göstərir ki, yəni İbrahim Peyğəmbərin də bu haqqı qoruyan mənası o deməkdir ki, bir insanın varlığının qanunlarını rüşeym qoruyur. Rüşeymdən başlayır o şey inkişaf eləməyə. İndi biz keçən dəfə Ənbiya surəsində qaldıq. Ənbiya surəsinin deməli 51-ci ayəsində Allah Teala buyurur. Həqiqətən biz İbrahimə daha öncə ona layiq bir ağıl, kamal və fitri hidayət əta etdik və biz ona bələdik. Buradan aydın olur ki, Allah Teala ilə özü xoşu gəldi. Peyğəmbərlər öz bildiyi kimi də məsələmin deyirəm seçmir. Əvvəlcə insanlar peyğəmbərliyə layiq bir adam olurlar. Ondan sonra Allah Teala onları peyğəmbər. Bu da oradan hardan gəlir? Bir ayə ki var, biz tez-tez xatırladırıq. Allah Teala buyurur, siz məndən razı, mən sizdən razı. Yəni, insanlar, o insanlar ki, həqiqətən də Allahdan razıdırlar və Allah'a razı salan əməllər edirlər. Allah Teala onların sırasından peyğəmbər seçir. Burada da onu deyir ki, biz İbrahimə ona layiq olan bir ağıl, kamal və fitri hidayət əta etdik, istiqamət əta etdik. Yəni, niyə görə? Çünki o buna layiq idi. Yoxsa ona layiq olan. Yoxsa elə belə İbrahim Peyğəmbər sıradan bir adam olsa, hörmətsiz adam olsa və yaxud da peyğəmbərliyə layiq bir, bəli. Çünki bu niyə vacibdir? Çünki adamların müəyyən bir məqama çatandan sonra ondan keçmişləri eleşdirilir də, keçmişləri əsasında. Məsələn, bizim sevimli peyğəmbərimiz Məhəmməd Peyğəmbər, əgər əmin adı almasaydı, belə deyək də, bir oğlu olsaydı, məsəl üçün deyirəm, və yaxud da bir asosial bir varlıq olsaydı, peyğəmbərliyə çatansa, hamı dedilər, keçmişdə bu adam, bizdə ki, bəli, filan molla araq içəndi, filan, həmin söhbət. Yəni, İnsanların keçmişi onların gələcəyində çox ciddi rol oynuyor. Onların gələcəyinin müəyyən olması. Buna görə də bütün peyğəmbərlərin baxsan, keçmişi doğrudan da adi insanlardan fərqli olur.
Burada da ona göre Allah Teala işaret ediyor ki bu layık olduğuna göre biz buna bir hidayet yolu açtık. Buradan da ne gelir? Allah Teala diyor ki hidayet eyleyen bana. Biz eğer Allah'tan hidayet ise ne eylemeliyiz? Ona layık olmak. Layık olmak nedir? Bir insan kimi müsbət insanı keyfiyyətləri özümüzdə ifadə eləmək. Bilirsən ki, insan Allah Teala Kur'an'da buyurur, biz insanlara deməli hem savab eləmək, hem günah eləmək istedadı verdik. Hem de ona iş öğretti. Yani Allah Teala bizi yaradarken bizi hem günah eləmək, hem savab işler görmək istedadı verip, hem savab işi görmək biləti verip, iş öğretip, hem de günah işleri görmək iş öğretip. Onda belə çıxır ki, bəs bizim rolumuz neden ibaret olur? Her birimiz öz içimizde olan o günah işlerinden şerden imtina eləmək, xeyrə meyl eləmək. Belə olan halda artık sen Allah'a razı salsan, Allah sana hidayet edir ve sonra da öz ağlıva, qabiliyyəti və bacarığa görə Allah Teala ya sana peyğəmbər seçir, ya alim seçir, ya falan seçir və s. Yəni Allah insan münasibətləri bu cürə qurulub. Yoxsa elə bir insan, elə bir peyğəmbər yoxdur ki, onun təbiətdə günah eləmək gücü olmaz. Məsələn, bir insanı Allah Teala yaradardı, ona yalnız xeyir işlər görmək qabiliyyəti verərdi, istedadı verərdi. O adamın zaten şər iş görmək qabiliyyəti yoxdur, bacarığı yoxdur. Onda o adam Yani həqiqətən də ona göre de Allah Teala deyir, biz insanı seçim olan varlık yaradı. O seçim her bir insanın özünden başlayır. İnsan özü seçir. Kim olacak? Şerin yanında olacak, şeytan şahidi olacak, ya Allah'ın doğru yolunda olacak. Burada da ayette Allah Teala diyor ki İbrahim buna layık idi. Peygamberliğe layık idi. Özünün hareketiyle, düşüncesiyle biz bakacağız ki nece layık idi. O zaman ki öz atasına ve öz qövmünə dedi, bu heykeller nədir ki, siz həmişə təzim və itəkar olun. Bilirsiniz, insan bədəninə də heykel biz deyirik, cəsədə. Bəli. Doğrudan da biz insana baxırıq, əgər insanın ruhu olmasa, insan cəsədi heç bir şey yaramaz. Nə fəaliyyət göstərə bilər, nə düşünə bilər, nə... Eləcə də əgər insanlar bir palçıqdan bir dənə büt düzəldirsə, o bütünə ölmüş insanın cəsəd arasında heç bir fərq yoxdur. Sadece bu biyoloji təbiətli ama bunun da sonu yine torpağa geçir. Bu ise zaten torpakta... bütün canlılardan bizi seçen elə bir şuurumuzdur, Ayso. ağlımız şuurumuzdur. Yani buradan sual verir ki, niye bu heykelleri, yani İbrahim peygamber peygamberliğe satmamış, özünün içinde bir Allah'ı o mütlak hakikate aktarmak meyli var idi. Ona göre de hem Allah'ı aktarırdı, hem de öz dövründe Allah'ın yerine koymuş ilahları eleştirirdi. Yani tənqidi yanaşırdı ki, ola bilmez axı ki, bu bir mesela insan öldü, ölen kimi ruh çıktı, baxsan ki bədəni elə doğrudan bir cisimə çevrildi. Eləcə de bir insana bir cisim düzəldi, deyir ki bu şeydir, ilahdır, bunun ruhu yoxdur axı. O baxımdan bu adamın İbrahim peygamberin özünde bu fikirler vardı, peygamberliğe çatana kadar. O şüpheler vardı, öz atalarının, öz nəslinin inançlarını tənqidi yanaşırdı. Dediler, biz atalarımızı onlara ibadet ediyoruz. Bu ne demektir? Bilirsiniz de mesela halklar törelerle inkişaf ediyor vesaire vesaire. Ama bu demek değil ki bu nəsil xətti ilə gələn informasiyaların hamısı müsbət olur. Elə informasiyalar var ki, o informasiyalar nəsillə ilə yanlışdır. Mesela irsi xəstəliklər nəsillə gəlir. İstəyirdim onu soruşam ki, bu irsi xəstəliklərin özü deyil ki, genetikdir. Genetik gəlir. Eləcə də insanların elmi, biliyi, genetik nəsildən nəsil ötürücə gəlir. O baxımdan iki cürə bilgi var. Quran-ı Kərimdə Allah'tan iki cürə bilgi bizə. Bir, haqq bilgilər, bir de batili bilgilər. Haqq bilgilər bizim dünyevi elmin elde ettiği bilgilerdir. Kur'an'ın verdiği ilahi bilgilerdir. Bir de batili bilgiler var. Bu batili bilgiler ofsunçuların, cadokürlərin cadını uydurduğu, bu da dedim de sana 3 tane alkimiyadır. Maddeleri değiştirmek, ölümsüzlüğün əlacını tapmaq, ağıl daşı tapmaq, gənclik iksiri tapmaq, alkimiya vəzifələr bundan ibarət. Biri teleguriyadır, bu cadu elementi. Bu da nədir? Müəyyən məsafədən insanların həyatına, fəaliyyətinə, ailəsinə və s. təsir etmək. Bir de astrologiyadır, göydəki cisimlərlə yerdəki. Bu insanın öz gücüdür bunlar, yoksa bunlar şeytani bilgilərdir. Yani bilgi gəlir bu də o batili insanlara. Bilgidir, bəli, bunlar şeytani bilgidir. Şeytanın elmi kimi insanlara vəsvəsəsidir. Mesela Allah Teala deyir ki, mən insanların alnına talələrini yazdım, ama insan deyir ki, yox, mən ölümün qabağını alacağım.
qocalmağın qabağını almaq üçün dərman axtarıram. Bizdə ki, indi bəzi adamlar gedir, qadınlar tuxsan estetik əməliyyatlara. Estetik əməliyyat, Həmin davamlı. şey, Allah bunu belə yaradı. Bu adam ona müdaxilə eləyir. Ona görə çox vaxt nəticəsi ağır olur. Allah məsləhət bilsə, sən dodağı iri eləyərdi, başı belə eləyərdi, ora buraya belə eləyərdi. Yəni o cümlədən də əl-kim, bax indi bax bu ki, estetik cərrahiyyə var. Bundan bir çoxu elə həmin o əl-kimyanın eyni mahiyyətindədir. Əl-kimyanın da məqsədi insanları qocalmağa qoymamaq, ölməyə qoymamaq, insanları ağıllı eləmək, elə bir şey tapmaq ki, insandan istifadə edir, ağıllı olsun və s. və s. Halbuki Allah Teala insanı yaradacaq. Bunun ağlın da təbiətini, onun gəncliyinin də, qocalığının da, ölümünün də tamam başqa səbəblərdən qoyubdur. Bu baxımdan elmin tarixinə də bax, biz elm qədimə getdi, biz baxırıq ki, lap məsələn 2000, 3000 bundan qabaq insanların dünya haqqında təsəvvürləri bizim indiki uşaqların təsəvvürləri kimi. Məsələn deyirlər ki, bir dəniz var, dənizdə balina var, balinanın üstündə nə bilim fillər dayanır, fillərin üstündə bir xonça var, o xonçanın içində yer kürəsidir. Belə bir buna inanan alimlər var. Hətta antik dövrün böyük filozoflar belə dünyanı bu cür təsəvvür edirdilər. İnanırdılar çünkü onların o dövrü insanların şuuru indiki bizim uşaqların şuuru gibi. Afsanelerde de Herakl getdi, ne bileyim. İndi kürəyini aldı, yer deyir ki, kürəsini. Allah Teala bu da deyir ki, eğer atalarınızdan gelen istenen şeyi götürseniz, onu öyle bu nağılların hamısını götürür. Mesela inkişaf ne üçündür? Aslında bakın Allah Teala demek istiyor ki burada her şey atalardan gelen kimi götürmək olmaz. Her bir nesil öz dövrünün intellektual seviyesine uygun dünyaya yeni bir bakış sərgiləmir. Yalnız inkişaf bu zaman baş verir. O xalqlar, o insanlar yalnız atalardan, ənənə əsasında, ənənədən kənar çıxmır. Burada inkişaf mümkün deyil. Bu ayənin mahiyyəti həm də bizə Zaten köyünden ayrılabilmeyen Ay, sonra çok. inkişafta olur da. Hə. Digər bir məsələ var. Allah Teala başqa bir ayədə deyir. Əgər sizin atalarınıza səhv bir bilgi verilibsə, onda necə? Bəqərə surəsi. Elə Şeytan tərəfindən də. verilibsə. Hə, yəni vəsvəsə olunub. Bu elə bilir ki, məsələn dünya belə yaradılıb. Amma Allah Teala deyir, dünya mən belə yaratmışam. Bu deyir, yox, mənim atalardan biz bilirik ki, dünya belə yaradır. Deyir, əgər onlara bu bilgi səhv edibsə, onda necə? Və yaxud onların əvvəlki inatları yanlış, məsələn, bütpərəstdirlər. Onda necə?